Salam, Azərbaycan dilində xəbərlər proqramı B12.00 olan buraxılış efirdədir. Studiyada Emil Əliyevdir. Gürcüstanda 5739 yeni koronavirusa yoluxma halı aşkarlanıb. Son 24 saat ərzində ölkədə 2082 nəfər sağalıb, son bir gündə 36 xəstə koronavirusdan vəfat etdi. Bir gündə 6203 peyvənd daxil olmaqla cəmi 1920934 peyvənd vurulub. Milli Xəstəlikləri Nəzarət Mərkəzinin rəhbəri 1-ci kanalın Gürcü günün mövzusu proqramında mürəkkəb epidemioloji vəziyyətdən danışdı. Amiran Qamxılıcının sözlərinə görə proqnoz etibarsızdır. Ölkə kifayət qədər şiddətli 5-ci dalğadadır və tənəffüs viruslarının aktivləşməsi səbəbindən vəziyyətin daha da ağırlaşacağı COVID virusu ilə qrip virusunu fərqləndirmək çətin olacaq. Amiran Qamxılıcı vətəndaşları aşılanmağa çağırır. Gürcüstana daha bir vacib səfər. NATO baş katibinin Cənubi Qafqaz və Mərkəzi Asiya üzrə xüsusi nümayəndəsi Xavier Kolomina regional tur çərçivəsində bu gün Tbilisiyə gələcək. Prezident, baş nazir və parlament sədri ilə müdafiə və xarici işlər nazirləri və vətəndaş cəmiyyəti nümayəndələri ilə görüşlər planlaşdırılır. NATO baş katibinin xüsusi nümayəndəsi də işğal xətti boyunca vəziyyətlə tanış olacaq. Görüşlər zamanı Gürcüstan tərəfi regional təhlükəsizlikdən danışacaq. Gürcüstanın alyansa qoşulma qərarının sürətləndirilməsinə xüsusi diqqət yetiriləcək. Amerika Birləşmiş Ştatlarının müdafiə katibi Gürcüstandan Ukraynaya getdi. Lloyd Austin Tbilisidə rəsmi görüşlər keçirdi və Pentagona Gürcüstanın silahlı qüvvələri üçün yeni imkanların yaradılmasına kömək etmək üçün anlaşma memorandumu imzaladı. Amerika Birləşmiş Ştatları müdafiə naziri Rusiyanın 2008-ci il müqaviləsini yerinə yetirməyə çağırdı və Qara Dəniz bölgəsinin Amerika Birləşmiş Ştatları üçün kritik əhəmiyyətli malik olduğunu xatırlatdı. İslahatların aparılması və demokratiyanın gücləndirilməsi Gürcüstan hökuməti üçün xüsusi tövsiyələr idi. Amerika Birləşmiş Ştatları müdafiə katibi Twitter sosial şəbəkəsində Tbilisiyə səfəri haqqında yazıb. Tbilisidə gözəl bir səfər başa çatdı. Ümumi təhlükəsizlik məsələlərini müzakirə etdiyimiz və Amerika Birləşmiş Ştatları Gürcüstan strateji tərəfdaşlığının gücünü bir daha təsdiqlədiyimiz görüş üçün baş nazir Qaribaşvili və müdafiə naziri Burçuladzeyə təşəkkürümü bildirirəm. Lloyd Austin Pentagon səfəri ilə bağlı sosial mediada yazıb bəyanatda: Gürcüstanın baş naziri və müdafiə naziri ilə görüşlərdə regional təhlükəsizlik məsələləri və Rusiyadan gələn təhdidlərin müzakirə edildiyi bildirilib. Yerli özünü idarə etmə seçkilərinin ikinci turu 11 gün ərzində keçiriləcək. Müxalifətin bir hissəsi əhalini daha da fəal olmağa və müxalifət namizədlərini dəstəkləməyə çağırır. Ayrı-ayrı müxalifət partiyaları oktyabrın 30-da seçki məntəqələrində də olacaqlarını deyirlər. Girç partiyasının üzvləri təkrar səs vermədə tərəfdarlarının fəallığının rəyini görmürlər. Həbsdə olan Mikhail Saakashvilinin sağlamlığını müzakirə etmək üçün bugün bir şura toplanacaq. Bu barədə Saakashvilinin həkimi Nikolos Kipşice Rustavinin 12-ci cəza seçmə müəssisəsində məhkumla görüşdən sonra bildirib. O bildirib ki, sabiq prezidentin analizinin nəticələri barədə şura üzvlərindən məlumat veriləcək və onun xəstəxanaya yerləşdirilməsi məsələsinə uyğun olaraq qərar veriləcək. Onun sözlərinə görə, hazırda Saakashvilinin səhhəti qənaət bəxş edir. Anastasiya Şatalovanın öldürülməsi işində saxlanılanlar vəkilləri tərəfindən ziyarət edildi. Saxlanılanlar arasında istintaq tərəfindən cinayəti ört bastır etməkdə təqsirləndirən Bidina Xasiya, digər məhbus Beka Latariya isə narkotik alqı satqısında ittiham olunur. Anastasiya Şatalova gecə saatlarında Tbilisinin Qazapxul küçəsində öldürüldü. Qonşular bir neçə atəş səsi eşidib və hadisə yerindən qaçan bir kişini görüblər. Cinayət məcəlləsinin adam öldürmə maddəsinin nəzərdə tutan 108-ci maddəsi ilə istintaq aparırlar. Bu sizə 12.00 üçün çatdıracağım son xəbər idi. Sizinlə 15.00-a qədər sağollaşıram.